Burada ben neyim İrem? Burada ben gördüğünüz gibi bu balaca etek çelikte kızım geçen yılın fevralında gül almıştı. Ve bir gün görüyorum ki özü, kızım özü dedi ki yani ana bu dipçekte bu gül çok balacadı bu dipçek buna. Ben de filozofluğumu tuttu. Dedim ki dipçeği ile bizim Azerbaycan insanı okşuyor. Çünkü Azerbaycan insan bak böylece balaca dipçeğe mehkum edilibdi. Hiçbir potansiyelini reallaştırabilmir. Ve bir gün de orada böylece yaşayıp büyümeyerek ile o dar çerçevede kocalır gedir. Ve mən fikirləşdim ki, tamam, Azərbaycan insanı xilas edə bilmirik, nə qədər danışsam da düşüncə dəyişmir. Heç olmasa bu gülü bu balaca dipçəkdən xilas edək ki, o qol qanad açsın və belə bir dipçək aldım. Və həyətdən də biraz bayaq gördüm ki, qum yolub gətirdim və biz bu dipçəyi dəyişəcəyik. Baxın, biraz yekə, biraz deyəndə çox əməli qabı yekədir. Bax, bu qaba dəyişəcəyik. Və sonra orada gedən proseslərə baxacaq. Yəni ki, insan böyüməlidir, inkişaf etməlidir. Buralarda dağıtdım, sonra təmizləyərəm. Və biz bu gülü bax beləcə götürüb, olduğu kimi, özü kimi qoyuruq yeni bir torpağın içinə ki, inkişaf eləsin, böyüsün. İnsan da elədir, yəni insan da zaman keçdikcə böyüməlidir, inkişaf eləməlidir və o inkişaf elədikcə yeni aşamaya keçir və yeni ortamdan qorxmamaq lazımdır. Və beləliklə, biraz səliqəsiz oldu, amma əsas məsələ odur ki, bizim gülümüz da belə deyək. Bax, bu balaca dipçəkdən qurtuldu. İndi biz buna beləcə basırıq ki, ayağının kökləri möhkəm olsun. İnsan da elə ayaqları nə qədər özünü reallaşdırırsa, özünü inkişaf etdirirsə, özünü tanıyırsa, o qədər möhkəmlənir, ayaqlarını yerə möhkəm qoyur və heç nədən də qorxmur. Ona görə də sonra bunun sarı yarpaqlarını da artdayacaq. İnsan da elədir. İnsan yeni bilgilər öyrəndikcə, yeni artma keçməkdən qorxmamalıdır, risk eləməlidir. Və bu zaman o inkişaf edir, cilalanır. Gedək bir əski gətirək, buraları təmizləyək. Dipçəyimizdə gülümüz yenidən özünə yeni bir başlanış başlayacaq. Ona görə də həyatınızda nəsə sona çatanda heç vaxt qorxmayın. O yeni bir başlanışa işarətdir. Yeni bir hekayəniz başlaya bilər və bu dipçəkdə də bu gülün yeni hekayəsi başlayacaq. Zaman-zaman biz onun sarılan yarpaqların artıq nəsə varsa onu artdayacaq. Bir də insanın əli torpağa dəyəndə necə gözəl olur. Yəni, kimin torpağı varsa, mən istərdim ki, o insanlar təmbəli eləməsin, əkib becərsin. Həm özlərinin sağlamlığı üçün, həm qidalama, hər şey üçün ümumiyyətlə gözəldir. Torpağı vuranda torpaqdan gəlir və bir enerji alırsan insan, alır insan. Gördüyünüz kimi, balaca bir dipçəyin dəyişməsindən mühəndə fəlsəfi bir fikir yarandı. Yəni, bu balaca dipçəyi görüb həqiqətən dəyişəndə belə bir fikir yarandı ki, məndə həqiqətən azıcan insanı bax elədir. Balaca bir dipçəkdə doğulur, elə orada nəsə bir ara şey açır, sonra da ki, elə orada da vaxtından əvvəl qocalıb ölür. Və bu da yəqin ki, Sokratın o sözünə işarədir ki, Sokratdır ki, mütləq evlənin, ya mutlu olarsınız, ya da filosof. Amma gördüyüm qədərilə bizim ölkədə mutlu alət demək olar ki, görmədim. Filosoflar isə tək türk ola bilər. Yəqin mənim filosofluğumda onlandır. Beləliklə, özünüzü reallaşdıra biləcək mühiti və cəsarəti tapmaq ümidi ilə xoşça qalın.